Mən Nihad Zeynalı. 21 yaşım var və Azərbaycan Dövlət İqtisad Universitetinin Beynəlxalq İqtisad Məktəbi Fakültəsində Mühasibat Çotu və Audit İxtisası üzrə 4 ildir ki, ingilis dilində təhsil alıram. Dövlət İmtihan Mərkəzinin magistratura pilləsində keçirdiyi qəbul imtihanından maksimal nəticə toplamışam. Bu nəticə Respublika üzrə rekorddur. Bu 100 ballıq nəticənin arxasında Master School Tədris Mərkəzi ilə 5 aylıq keşməkeşli, əziyyətli bir marafon dayanır. Bu müddət ərzində Master School Tədris Mərkəzi mənə motivasiya oldu. Hər zaman məni öz hədəfimə köklədi. Bir sözlə desək, Master School Tədris Mərkəzi mənə ailə oldu. Mən hal-hazırda təhsil aldığım ixtisas üzrə işləyirəm və bu uğura çatmağıma mənə Master School Tədris Mərkəzi kömək oldu. Siz də təhsilinizdə uğurlu nəticələr əldə etmək istəyirsinizsə, Master School Tədris Mərkəzinə müraciət edə bilərsiniz.